Əgər şəhidlik ən böyük zirvədirsə, onun atası olmaq da ən böyük şərəfdir. Müasir Müsavat Partiyasının üzvü Tərtər rayon sakini Hüseynov Anar Rəhimoğlu sentyabrın 30-da Ağdərə uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Şəhidin dəfnində rayon sakinləri Müasir Müsavat Partiyasının üzvləri hərbçilər iştirak edib. Bizim torpağımız uğrunda şəhid olan hər bir kəs, hər bir kəsin yatdığı torpaq bizim səcdəgahımızdır. Biz bu günləri ibadət eləyəndə alnımızı torpağa qoyuruq. O torpağa ki, o torpaqda şəhid qanı var. Bu günləri bu şəhidlər bizim ant yerimizdir, inat yerimizdir. Bu şəhidlər bizim ziyarət yerimizdir. Və arzu edirəm ki, Allahdan inşallah Əhl-i Beyt xatirinə, İmam Hüseyn xatirinə Allah bu şəhidlərimizin qisasını yerdə qoymasın. Azərbaycan ordusuna Allah güc versin, qüdrət versin. Ali Başkan komandamıza güc versin ki, bu günləri inşallah bu dönməz yoldan, irəli getdiyimiz bu yoldan, haq yoldan dönməyək. Bu şəhidlərin qanı yerdə qalmasın. Və inşallah bu da olacaq. Allahın izni ilə olacaq, Allahın köməkliyi ilə olacaq. Çünki bizlər, yəni Allah da bilir ki, haqqıq. Allah da bilir ki, biz torpağımız üçün, biz vətənimizin bütövlüyü üçün çalışırıq, vuruşuruq. Bu şəhidlərin Allah qisasını yerdə qoymasın. İnşallah gün o gün olsun ki, bu bayraqlarımız Qarabağın hər bir köşəsində dalğalansın. Bu bayraqlar şəhid qəbirləri üzərində yox, bizim o müqəddəs yerlərimizdə, Ağdamda, Şuşada, ümumiyyətlə Qarabağımızın hər bir yerində dalğalansın. Bu günləri hər bir kəs həqiqətən bir olmalıdır. Bu günləri vəhdətlik günüdür. Bu günləri birlik günüdür. Bu gün elə bir gündür ki, kimliyindən asılı olmayaraq, fərd olaraq hər bir kəs bu torpaq üçün, bu vətən üçün, bu şəhidlərimizin qanı yerdə qalmasın deyə bir olaq inşallah çalışaq, dua eləyək ki, Allah bizlərə qudrat versin, güc versin. Allah cəmiyyən şəhidlərimizə rəhmət eləsin. Şəhidin atası Rəhim bəy Kanlonsa danışıb, o deyib ki, şəhid atası olmaq şərəfdir. Vətənin günləri başının üzərini qara buludlar alıbdır. Bu erməni faşizmi bizim torpaqlarımızdan çıxmaq istəmir. Ona görə də hər kəsin bu vətən uğrunda vuruşmağı, döyüşməyi içində də mən olmaq şərti ilə hamımızın müqəddəs borcumuzdur. Və mənim də oğlum bu günləri ən uca zirviyə şəhidli zirvəsən çatıdır. Allah rəhmət eləsin, vətən sağ olsun. Əgər şəhidli ən böyük zirvədirsə, onun atası olmaq da ən böyük şərəfdir. Ölünməz! Şəhidlər ölməz! Vətən ölməz! Şəhidlər ölməz! Vətən ölməz!